Salam əziz şagirdlər, salam əziz izləyicilər. Sınaqların izahına devam edirik. İndi baxacağımız sınaq ümumi sınaqlardan 10-cu olacaq. Bu sınaq toplusunun, yəni izlə nəşriyyatının 9-cu sinflər üçün olan sınaq toplusunun son sınağıdır. Digər bütün sınaqlarda kanalda paylaşılıb izahlarına baxa bilərsiniz. Baxaq suallara. Birinci sualda AB parçası 6 bərabər hissəyə bölünmüşdür. CD bölünsün AF nisbətini tapın. Əvvəlcə AB parçasını seçək. AB 6 bərabər hissəyə bölünübsə deməli 5 yerdən kəsilib 1, 2, 3, 4, 5. S nöqtəsi, D nöqtəsi, Y nöqtəsi, F nöqtəsi və G nöqtəsi. Bərabər hissələr bölünübsə hər bir hissəyə x deyə bilərik. Bizdən soruşur ki, CD bölünsün, AF nisbətini tapaq. CD x bölünsün AF. AF də olacaq 4x. İxtisara aparsaq qalar 4'te 1. Onu kəsə çevirsək 0'dan %25. Doğru cevap Y variantı. İkinci suala baxırıq. Ədədi 7'ye vurduqda neçə faiz artar? Ədəd əgər n dəfə artıbsa, ədədin n dəfə artması n-1 vurulsun 100% artması deməkdir. 7 dəfə artıbsa olacaq 7 çıxsın 1 vurulsun 100. 6 vurulsun 100, 600% artacaq. Cevap D variantı. Üçüncü suala baxaq. Üçüncü sualda bizə belə bir şərt verib. A böyükdür B, bu da böyükdür 0'dan. Modulda B minus A çıxılsın. Modulda B plus A. Bölünsün 7 bərabərdir mənfi 8. Buradan B'nin qiymətini istəyir bizdən. Əvvəlcə modul daxilindəki ifadələrin işarələrini təyin edək. B çıxılsın A. Bilirik ki, kiçik ədəddən böyük ədəd çıxsaq, işarə mənfi olar, 0'dan kiçik olar. B plus A iki müsbət ədədi topladıqda 0'dan böyük ifadə alınar. Əgər modulun daxilindəki ifadə mənfidirsə, o zaman moduldan bunun əksi çıxacaq. A çıxılsın, B çıxılsın. Modul daxilindəki ifadə müsbət hissəli olduğu kimi qalacaq. B plus A bölünsün 7 bərabərdir mənfi 8. Sadələşdirsək, A çıxılsın B, çıxılsın B, çıx A, bölünsün 7 bərabər mənfi 8. A mənfi A, sıfıra tamamlanır. Mənfi B çıx B, mənfi 2B bərabərdir. 7-ni də mənfi 8-ə vursaq, mənfi 56. Buradan da B bərabərdir. Mənfi 6-nı, mənfi 56-nı mənfi 2-yə bölüşdə 28 alınar. Doğru cavab D variantı. Digər suala baxırıq. Dördüncü suala baxaq. Kvadratın xaricdən seçilmiş çevrənin radiusu 7 kök 2 santimetre olarsa kvadratın perimetrini tapın. Kvadratın xaricdən seçilmiş çevrənin radiusu kvadratın diagonalının yarısına bərabərdir. Deməli, radiusu verib 7 kök 2 bərabərdir. D bölünsün 2. Buradan da kvadratın diagonalı olacaq 14 kök 2. Diagonalını tapdıq 14 kök 2. Kvadratın perimetrini istəyir. Aha. Gəlin kvadratı seçək. Və çevrəni də seçək. Aynı şəkildə göstərək ki, kvadratın xaricinə çevrə seçilib. Burada kvadratın diaqonalı ilə çevrənin diametri olur. Deməli, diametri tapdıq 14 kök 2. 14 kök 2-də kvadratın bilirik ki, diaqonalı bucağın tən burasıdır 45 dərəcə, 45 dərəcə. Burada bərabər yanlı düz bucaq, üst bucaq əmələ gəlir. Buradan da deyirik ki, kvadratın diaqonalı tərəfin kök 2 mislidir. Deməli, buradan da A tərəfi bərabər olacaq. Daha doğrusu 14 kök 2 bərabər olacaq. A'nın kök 2 misli. Hər tərəfin kök 2-yə bölsək, A'nı taparıq, A'nı taparıq 14. Perimetr də bərabərdir. Bütün tərəflər bərabərdir kvadratda. 4 vurulsun 14. Cavab 56. A variantı. 5-ci suala baxaq. 5-ci sualda 1 bölünsün 0 tam dövrdəsi. Üstə gəlinsin 1 bölünsün 0 tam 0 dövrdəsi. Cəminin qiyməti ən kiçik iki rəqəmli sadə ədədə bərabər olarsa S kvadratını hesablayın. Əvvəlcə bunu sadələşdirək. Dövrün ölçəsi adı kəsə çevirsək 1 bölünsün 1 2. Dövrün ölçəsi adı kəsə çevirəndə məxrəzdə dövr edən rəqəmlərin sayı qədər 9'lar yazılır. Surətdə isə ədədin özü plus 1 bölünsün 9'da. Burada dövrə qədərki ədəd varsa onların sayı qədər də 0 yazılacaq. Sonra ədəd birləşdirilir və çöldəki çıxılır. Yəni elə burada sıfırdır sayılır birbaşa S yazılır. Bu da bərabərdir. 1-i 9-da S-yə bölsək 9 bölünsün S plus 90 bölünsün S. Bu da bərabərdir 99 bölünsün S. Aha, deyir ki, bu ifadə ən kiçik iki rəqəmli sadə ədədə bərabər olarsa S kvadratını hesablayın. Cəminin qiyməti ən kiçik iki rəqəmli sadə ədədə bərabər olarsa. Ən kiçik iki rəqəmli sadə ədəd də 11'dir. Buradan da 11 ise beraber 99. S'ni de tapmış olduk 99. S'ni de tapmış olduk 99 bölü 11 9. S kvadratın
Qiymətini istəyir. 8 kvadrat da bərabərdir 9-un kvadratı 81. Doğru cavab C variantı. Altıncı suala baxırıq. Altıncı sualda deyir ki, şəkildə mərkəzləri S nöqtəsində olan konsentrik çevrələr təsvir olunub. OA bərabərdir 2. OA məsafəsi 2-dir. Bir dəqiqə. 2. OE məsafəsi 10'dur. Bu məsafə 10'dur. S mərkəzinin koordinatını tapın. Aha, burada AE məsafəsi 2'dən 10'dan 2 çıxırıq 8. AE məsafəsi 8'dir. Aha. S də mərkəz nöqtədir. 8'i bölürük 2'ye 4. Yəni 2'dən A'dan S'ye qədər məsafə 4'dür. 2'nin də üzərinə 4 gəlsək bu nöqtə elədi 6. Deməli S'nin koordinatı elədi 6. X'i 6, Y'i 0. B variantı. Sonra digər suala baxaq. 7-ci sualda koordinat başlanğıcından və 3, 6 nöqtəsindən keçən düz xəttin tənliyi hansıdır? Koordinat başlanğıcından, yəni 0, 0 nöqtəsindən və 3, 6 nöqtəsindən keçən düz xəttin tənliyi. Düz xəttin tənliyi y bərabərdir k x plus 5 əksindədir. Əgər koordinat başlanğıcından keçirsə, b-si 0 olacaq. Yəni düz xəttin tənliyi bu şəkildə olacaq. Y bərabərdir k x. 3, 6 nöqtəsindən keçirsə, deməli x-i 3 olanda y 6 olur. Buradan da k-nı taparaq 6 bölü 3, 2. Ümumi düz xəttin tənliyi bu şəkildə olacaq. Y bərabərdir k 2 vurulsun x. Doğru cavab Y variantı. Davam edirik. 8-ci suala baxaq. 8-ci sualda A bərabərdir kök 15. B bərabərdir 3 kök 2. S bərabərdir 4. Ədədləri artan sırayla düzməliyik. B buradan 3-ü kökün altına salsaq 9 vur 2 18. S bərabər 4 bərabərdir kökün altında 16. Artan sırayla yazaq. Kiçikdən böyüyə doğru ən kiçik olacaq A. Sonra uyğun olaraq S və ən böyükdə olacaq B. A, S, B. Doğru cavab Y variantı. Digər suala baxaq. 9-cu sualda mənfi kök altında 52 ədədin tam hissəsi. 52-dən təqribi olaraq deməli kök çıxacaq 7 tam neçəsə. Bizə tam hissəsi lazımdır. Yəni tam hissəsi burada olacaq. Mənfi ədəddə 1, 2 tam hissə 1 vahid. İkisi götürülür. Mənfi 8. Tam hissə lazımdır bizə. Bir də ki, mənfi 3 tam 19-un tam hissəsi. Bunun da tam hissəsi olacaq. Tam hissəsi. Mənfi 4. Bizdən bu tam hissələrin hasilini istəyir. Mənfi 8 vurulsun, mənfi 4. Cavab müsbət 32. Doğru cavab D variantı. 10-cu suala baxaq. 10-cu sualda kökün altında 4'ün kubu edər 64. Plus 7 vurulsun kökün altında. Mənfi 2 üstü 4. Mənfi edən cütlələrinizdən qüvvəti ilə müsbət edir. Bu da edər 16. Kök altı 64'dən 8 çıxır. Plus 7 vurulsun 16'dan da 4 çıxar. 8 plus 7 vur 4 28. Edər 36. Doğru cavab B variantı. 11-ci suala baxaq. 11-ci sualda x kvadrat plus y kvadratı verib 53. Diğer tərəfdən x minus y bərabərdir 5. Tənişlər sistemində x, y hasilini tapın. Buradan x kvadrat plus y kvadratı yaza bilərik. X minus y'in kvadratı plus 2 x, y. 53'e bərabərdir. X minus y'in qiymətini verir 5. 5'in kvadratı plus 2 x, y bərabər 53. Buradan da 2 x, y bərabərdir. 53 çıxılsın 25. Edər 28. X, y də bərabərdir. 28'i 2'ye bölsək 14. Doğru cavab B variantı. 12-ci suala baxaq. 10'nin köklər hasilini tapaq. Kök altında 2x'in kvadratı olacaq. 2x'in kvadratı bərabərdir 4. Buradan x kvadrat bərabərdir 4 bölü 2. 2'ye x də bərabərdir. Kök plus minus. Plus minus kök altında 2. Deməli kökün biri oldu mənfi kök altında 2. Diğer isə müsbət kök altında 2. Bu köklərin hasilini istəyir. Bu da edər mənfi 2. Doğru cavab Y variantı. 13-cü suala baxaq. Ədəd silsilədə A3 plus A7'ni 14 verib A5'i tapaq. Əgər 3 ilə 7'nin cəmi deməli, əgər 3 ilə 7'nin ədədi ortası 5'i verirsə, deməli A5 bərabərdir. A3 plus A7 bölünsün 2. Silsilədə belə bir qayda var. A3 plus A7'nin qiymətini verir bizə 14. 14 bölünsün 2. Cavab 7. 13-cü sualda B variantı. Digər suala baxaq.
14-cü sualda A çoxluğu 2 rəqəmli ədədlər çoxluğu olarsa, A çoxluğu 2 rəqəmli ədədlər çoxluğu. Ondan başlayacaq 10, 11 və 99-da bitəcək. B isə 5-ə bölünən natural ədədlər olarsa, B də 5-ə bölünən natural ədədlər. 5, 10 və s. Sonra 95 sonsuza qədər davam edir. 5-ə bölünən natural ədədlər olarsa, A ilə B-nin kəsişməsində olan elementlərin sayını tapacağıq. Deməli, A ilə B-nin kəsişməsi olacaq. A ilə B-nin kəsişməsi. 5-ə bölünən 2 rəqəmli ədədlər. 10, 15, sonuncusu da 95. Buradakı elementlərin sayı olacaq. Sonuncundan, deməli, burada neçə element var? 5, 5 artır. Sonuncundan çıxırıq ilkin qiyməti. Bölürük aralarındakı fərqə plus 1. 85-i 5-ə bölsək 17, 17 isə 1, 18. Kəsişməsində 18 element var. Doğru cavab Y variantı. 15-ci suala baxaq. 15-ci sualda iki oxşar üçbucağın sahələri uyğun olaraq 90 və 360-dır. Böyük üçbucağın kiçik, deməli, burada cümlədə səhv var. Böyük üçbucağın tərəfi 18, kiçik üçbucağın uyğun tərəfini tapın. Aha. Bilirik ki, oxşar üçbucaqlarda sahələr nisbəti oxşarlıq əmsalının kvadratına, tərəflər nisbəti isə oxşarlıq əmsalına bərabərdir. Burada 360 bölünsün. 90 bərabərdir 4-ə. Bu da bərabərdir k kvadratdır. Buradan da k-nı tapırıq. 2. Oxşarlıq əmsalı 2-dir. Tərəflər nisbəti də A1 bölünsün A2. Deməli, tərəflər nisbəti tərəfin birini verib də bizə. Böyük üçbucağın tərəfi 18. Kiçik üçbucağın tərəfi x olsun. Bu da bərabərdir oxşarlıq əmsalı 2-yə. Buradan 2x bərabərdir 18. X də bərabərdir 18 bölü 2, 9. Doğru cavab C variantı. Sonra 16-cı suala baxırıq. Yan səddinin sahəsi 60 santimetr kvadrat olan kubun tam səddinin sahəsi neçə santimetr kvadrat edər? Bu sual keçən il 9-cu sinifin buraxılış imtahanına düşmüşdü. Buradakı suallar ümumiyyətlə köhnə ildə, yəni əvvəlki illərdə düşən suallardır bəziləri. Bəziləri onlara oxşar suallardır. Yan səddinin sahəsi 60 santimetr kvadratdır. Yəni kubun yan səddinin sahəsi 4 a kvadrat üstündə hesablanır. Bunu verib 60. A kvadrat tapırıq 60 bölünsün 4. 15. Bizə deyir ki, kubun tam səddinin sahəsi. S tam səddinin sahəsi də 6 a kvadratdır. Bu da bərabərdir 6 vurulsun 15. 6-nı da 15-ə vursaq 90. Doğru cavab 90. 17-ci suala baxırıq. 17-ci sualda ilk 20 natural ədəd içərisində sadə ədədlərdən ibarət olan sıranın medianını tapın. İlk 20 natural ədədlər içərisində sadələr hansılardır? 2, 3, 5, 7, 11, 13, 17 və 19. Aha. Median verir ki, ortadakı ədəddir. Baxırıq ki, sayı cüt saydadır. Orta hissə bura düşür. Deməli, ortadakı iki ədədin cəminin yarısı olacaq median. 7 plus, yəni ortadakı iki ədədin ədədi ortası. 7 plus 11 bölünsün 2. 18-i də 2-yə bölsək 9. Doğru cavab 9. 18-ci suala baxırıq. 18-ci sualda AB, bərabərcanlı ABC üçbucağı verilib. A, B, S üçbucağı verilib. AB bərabərdir BC-yə. AD tənböləndir. AD tənböləndir. Bucağı burada yarı bölüb. CAD-ni verib 25 dərəcə. Olarsa ABC bucağının dərəcə ölçüsünü tapın. Bizdən bu B bucağını istəyir. Tənböləndirsə isə AD o zaman burada olacaq 25 dərəcə. A bucağını yarı bölüb. A bucağı 50 dərəcədirsə bərabərcanlı üçbucaqda oturacaq iki bucaqlar bərabərdir. S bucağı da olacaq 50 dərəcə. Buradan B bucağını tapsaq. X plus 50 plus 50 bərabərdir. Üçbucağın daxil bucağının cəmi 180'dir. X plus 100 bərabər 180'ə. X da buradan bərabərdir. 180 çıxsın 100. 80 dərəcə. Doğru cavab 80 dərəcə. Sonra 19-cu suala baxırıq. 2 üstü 88 çıxılsın 2 üstü 85 bölünsün 2 üstü 84. Buradan 2 üstü 88 yaza bilər. 2 üstü 85 vurulsun 2-nin kubu. Çıxılsın 2 üstü 85 bölünsün 2 üstü 84. Sürətdəki ifadədən orta vuruq. 2 üstü 85-i mötərizə xaricinə çıxarsaq qalar 2-nin kubu çıxılsın 1. Məxrəcdə də 2 üstü 84. İxtisarlara aparsaq burada 1-dən 2 qalar. Olacaq deməli 2 vurulsun 2-nin kubu. 8 çıx 1, 7. 2-ni də 7-yə vursaq 14. Doğru cavab 14. Digər suala baxaq. 20-ci sualda A və B qarşılıqlı tərs ədədlərdir. Qarşılıqlı tərs ədədlər bilirik ki, hasilləri 1-ə bərabər olan ədədlərdir. A vurulsun B-də, yəni bunun tərsi 1 böl A-dır. Vuranda 1 edir. Qarşılıqlı tərs ədədlər deməli hasilləri 1-ə bərabər olan ədədlərdir. Belə bir ifadə verib 8 bölünsün. İndi ifadəni təkrar götürmürəm. Burada elə görsən rahat.
Sadeləşdirsək, mötərizənin daxilindəki ifadə, orta məxrəc gətirsək, olacaq. AB'de 8B plus 8A. Vurulsun. A üstüne gəlsin B, qüvvətində mənfi 1 isə bu şəkildə yazılsın. 1 bölünsün A plus B. 8 mötərizə xaricinə çıxarsaq, qalar A plus B. Bölünsün AB. Vurulsun 1 bölünsün A plus B. İxtisar, hər A plus B'ləri ixtisar etsək, burada qalar. 8 1'e vursaq, 8 bölünsün AB. AB hasildə, dedi ki, AB qarşılıqlı sadə ədədlər olduğundan, hasilləri, bağışlayın, qarşılıqlı tərs ədədlər olduğundan, hasili 1'e bərabərdir. 8 bölünsün 1. Cevab 8. 21. suala baxaq. 21. sualda hündürlüyü 8 cm, diagonalı 17 cm olan bərabər yanlı trapesiyanın orta xəttini tapın. Deməli, əvvəlcə bərabər yanlı trapesiya çəkək. A, B, C, D. Bərabər yanlı trapesiyadır. Hündürlüyü 8'dir. Hündürlüyü olsun 8 cm. Diagonalı 17 cm'dir. Diagonalı 17 cm. Bizə deyir ki, trapesiyanın orta xəttini tapın. Burada, bura bir dənə H desək. A, H bərabərdir. Pifaqor teoreminə əsasən yaza bilərik. 17'nin kvadratı çıxsın 8'in kvadratı. A, H'ın kvadratı bərabərdir. Dedi ki, 17'nin kvadratı çıxsın 8'in kvadratı. Yəni ki, 225'e. AH da oradan bərabərdir. AH. Kök altı 225'dən de 15 çıxır. Deməli, AH tapdıq 15. 15. Belə bir qayda var. Yəni, orta xətt. Bizdən orta xətt istəyir. Orta xətt ilə burada bərabər yanlı üst plata AH'a bərabərdir. Burada da, burada da misalı yekunlaşdıra bilərsiniz. Deyə bilərsiniz ki, cavab 15'dir. Əgər bu qaydanı bilmirsinizsə, bunu necə yazırıq? Deməli, bunu pozaq. Bu da bu qayda hardan alınır. Digər hündürlüyünü də çəkirik. B təpəsindən digər hündürlüyü də çəkirik. Bura AH-ı demişdik 15'dir. Bura X desəm, bura olacaq 15 çıxılsın X. Kiçik oturacaq da oldu 15 çıxılsın X. HD-də bərabər yanlı üst bucaq olduğundan bura K desək. HD-də AK-ya bərabərdir burada. Burada oldu X. Orta xəttinizi tapırdıq. Oturacaqların cəminin yarısı. Yəni kiçik oturacaq 15 çıxılsın X. Plus böyük oturacaq isə 15. Digər də buradan da bura X. 15 plus X. Bölünsün 2. Mənfi x, müsbət x, 0'a tamamlandı. 15 üstü 15. 30, 30 da 2'ye bölsək 15. Aha, doğru cevab 15. Sonra 22. suala baxaq. 22. sualda ne deyir? M parametri neçə natural qiymətində standart şəkildə olan A bərabərdir M vurulsun 10 üstü 4. B bərabərdir 1,7 vurulsun 10'un kvadratı. Bunlar hər bir standart şəkildədir. Əgər A standart şəkildədirsə o zaman burada M 1'dən 10 aralığındadır. Bu aralıqdadır. Bizə deyir ki, ədədlərin hasilinin tərtibi 7 olar. A vurulsun B bərabərdir. 1,7M. Deməli, 10'un kvadratı digərdə 10 üstü 4. Vurulanda üstlər toplanılacaq. 10 üstü 6. Bizə deyir ki, tərtib 7 olsun. Bunun tərtibin 7 olması üçün yazaram bunu. 1,7. Daha doğrusu 0,17. M vurulsun 10 vurulsun 10 üstü 6. Aha, 0,17, 0,17M vurulsun 10 üstü 7. Tərtib 7 olması lazımdır bizə. Aha, tərtibi 7 elədik. Deməli, burada 0,17M də 1-dən böyüksə, əgər bu ifadə standart şəkildədirsə, 0,17M də 1-dən böyük, ondan kiçik olmalıdır. 1-dən böyük, ondan kiçik olmalıdır. Və bir də ki, bu yuxarıda qeyd elədiyimiz şərti nəzərə almalıyıq. M 1-10 arasında olmalıdır. 0,17M. Aha, 1-dən böyük olması üçün buna ən kiçik qiymət neçə olur? Deməli, 5 versək 0,85, 6 versək, aha, 1-i aşır olur. 1,2. Deməli, 6 ola bilər, M 7 ola bilər. 6 verəndə, 6-dan 0,17 verəndə 1,2 eləyir. 1-i aşır, 1-dən böyükdür. 6, 7, 8, 9. Artıq 9-dan böyük ədəd verə bilməliyik. Çünki yuxarıda qeyd eləmişik ki, M 1-dən böyük, ondan kiçik olmalıdır. Bunlar sayını istəyir. 4 sayda. Doğru cevap 4. 23. suala baxaq. 23. sualda düzbucaqlı formasında olan parkın eni 300 metr, uzunluğu daha doğrusu perimetri 1400 metrdir. Yusif A nöqtəsindən C nöqtəsinə doğru diaqonal boyunca velosiped ilə saatda 15 km sürətlə hərəkət edərsə neçə dəqiqə AC məsafəsini çatır? Əvvəlcə verilən düzbucaqlını quraq.
A nöqtəsi, B nöqtəsi, C, D nöqtəsi. Eni 300 metrdir. Perimetri 1400 isə 1400-dən 300 plus 300, 600 çıxırıq 800. 800 də yarı bölsək, uzunluqlarına da 400 düşür. Metr. Vahidləri metrdir. Bizdən AC diaqonalı kürə neçədir? Buradan AC-ni tapırıq. Pifaqor teoremini yazsam, buradan tapırıq. 500. 500 metr. Yəni, AC-nin kvadratı bərabərdir. CD-nin kvadratı plus AD-nin kvadratı. Buradan tapdıq ki, 500 metrdir. Deyir ki, A nöqtəsindən C nöqtəsinə velosipedin gəlməlidir və velosipedin də sürəti saatda 15 kilometrdir. Və bərabərdir 15 kilometr bölünsün saat. Fikir versəniz, bizdə cavabı dəqiqə nə istəyir? Məsələdə də görürük ki, metrlə tapmışıq. O zaman mən bunu kilometr böl dəqiqə çevirə bilərəm. 15 vurulsun. Kilometr, 1 kilometr 1000 metrdir. 1 saatimizdə 60 dəqiqədir. 60 dəqiqə. İxtisarlara aparsaq burada qalar 4. 1000-i də 4-ə bölsək edər 250 metr bölünsün dəqiqə. Yəni velosiped 1 dəqiqəyə 250 metr yol gedər. AC-nin də uzunluğu 500 metrdir. Aha. Bilirik ki, gedilən yol bərabərdir. S bərabərdir. V vurulsun T. Buradan zaman bərabərdir. S bölünsün V. Yəni gedilən yol bölünsün sürət. Gedilən yol orada A-dan S-ə qədər məsafə tapdıq ki 500-dür. Sürət də 250. Dəqiqədə 250 metr. 500 ilə 250 bölsək qalar 2. Doğru cavab 2. Sonra digər suala baxırıq. Oturacağın sahəsi 32 pi olan yarım dairənin diametri, perimetri isə 36 santimetre olan bərabərcənli üç bucağın oturacağıdır. Deməli, oturacağın sahəsi 32 pi olan yarım dairənin diametri, perimetri 36 santimetre olan bərabərcənli üç bucağın oturacağıdır. Aha, oturacaq yarım dairədirsə. Tutaq ki, bu şəkildə. Bunun diametri. Deməli, üç bucağın oturacağıdır. Verilmiş üç bucağın oturacağıdır. Dairənin sahəsi 1-2 pi kvadratdır. Yarım dairənin sahəsi olacaq pi kvadrat bölü 2. Bunu verib bizə 36 pi. 36 pi verib. İxtisarlara aparsaq, hər tərəfin pi-yə bölsək, buradan r kvadrat bərabərdir. 2 vur 36, 64. R də bərabərdir, kök altı 64, yəni 8. Doğru cavab 8. Daha doğrusu, üzr istəyirəm, radiusu tapdıq burada 8. Sonra görə nə soruşur bizdən. Bu diametre olacaq 8, 8. Deməli, 2 radius, diametre 2 radiusa bərabərdir. Bura olacaq 16. 16. Perimetri 36 santimetre olan bərabərcənli üç bucaq qurulub. Deməli, tərəflər yan tərəflər x götürsək, 2x plus 16 bərabərdir 36-ya. Buradan da 2x bərabərdir 36 çıx 16. 20, x də tapmış oluruq. 20 bölünsün 2, 10. X də tapdıq 10. Bizdən soruşur ki, bu üç bucağın sahəsini tapaq. Təpədən bir dənə hündürlüyü endiririk. A. Bərabərcənli üç bucaqda təpədən çəkilən hündürlük həm də ki mediandır. Mediansa deməli bu qarşı tərəfi yarıya böləcək. 16-nı yarıya bölsək 8, 8 hissələrə ayrılacaq. Buradan bu hündürlüyü də tapa bilərik. Hündürlük də nəyə bərabər olacaq? Pifaqor teoremini əsasən H-in kvadratı bərabərdir. Onun kvadratı çıxsın 8-in kvadratı. Buradan da gəlin yazaq da bunu. H-in kvadratı bərabərdir. Onun kvadratı çıx 8-in kvadratı. 8 idi orada. Aha. Bu da bərabərdir 36-ya. H-ı tapırıq. Kök altı 36, 6. H-ın da qiyməti oldu 6. 6-dırsa bizdən sahəni istəyir. Sahə də bilir ki, S bərabərdir, S bərabərdir. Tərəf vurulsun hündürlük. Yəni 16 vurulsun hündürlük böl 2. İxtisar aparsa burada 3. 16-nı da 3-ə vursa cavab 48. Doğru cavab 48. Sonra 25-ci suala baxırıq. 24 bitdi. 25. Aha bu kitabçanın son sualına baxırıq. A-nın qiymətini verib. Kökün altında 21 plus. Bunu birbaşa ilə 4-cü dərəcədən yaza bilərik də. Əgər istisna köklər veribsə bu. Dərəcələr vurulur. Yəni ikinci dərəcə, ikinci dərəcə. Birbaşa ilə yazaram 4-cü dərəcədən 2 üstü 8. Bu da bərabərdir. Kökün altında 21 plus 4-cü dərəcədən deməli 2 üstü 8 isə bu da olacaq 2 üstü 8 böl 4, yəni 2. Kök altında 25 elədi, bundan da 5 çıxır. A-nın qiymətini tapdıq 5. B-nin qiyməti olacaq. B-nin qiyməti. Kökün altında. Birdən də kök çəkək. Digər kökdən deməli 5 üstü 10-dan çıxacaq. 5 üstü 5. Vurulsun 125. 125-i də yazıram. Elə birbaşa yazaq da burada. 5-in kubu kimi. Bu da elədir. Deməli, kökün burada dərəcələr vurulacaq. Hər birində ikinci dərəcədir. 2 vur 2. 4-cü dərəcədən 5 üstü 8. Bu da bərabərdir.
5 üstü 8 bölünsün 4. Yəni 5-in kvadratı 25. B-nin də qiymətini tapdıq. Bizdən nə soruşur? A vur B hasilini tapaq. A vur olsun B-də olacaq. Deməli, A vur olsun B-də olacaq. 5 vur olsun 25. Doğru cavab 125. Bu qədər. Sağ olun. Gələn görüşlərə dək imtahanda hər birinizə uğurlar.